Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail sizi Millionaries Challenge-də salamlayıram. Dostlar, bu günləri də öz maratonumuza davam edəyirik. Maratonun adı Operativ Maratonu, dostlar. Operativ nədir? 1 dəqiqəlik şamlarda tez bazar ticarət eləyirik. 10 dəqiqə, kataloq 12-13 dəqiqəli ticarətimiz olur, dostlar. Və 500 dollardan başlamışıq. Balansı qaldırırıq. 8 sessiyamız olacaq. Görək, bu 4-cü sessiyadır artıq uşaqlar. Əgər siz baxmamısınız əvvəlki sessiyalara, dönün ilk videodan baxın və Gəlib çıxacaqsınız bu videoya dostum. Maraqlı olsun deyə. Deməli dostlar 500 dollardan başlamışıq və davam eləyirik. İlkin öncədən sizə kanala abunə olmağı və bizə dəstək olmağı rica eləyəcəm. Biz isə getdiy uşağıq. A, deməli dostlar, deməli dostlar, həmin gözəl bir ramızdayıq, həmin gözəl brokerimizdəyik. Həmin bu brokerin linkini aşağıda saxlamışam sizin üçün. Əziyyət çəkib axtarmayasınız və 35%-ə qədər bonusdan ə bonus əldə edə biləsiz deyə dostlar. Bizim ə, linkdən qeydiyyat eləyə bilərsiniz və bizim partnyor olaraq bizim uğur kapitala da təşrif buyura bilərsiniz pulsuz olaraq, problemsiz dostlar və bizim ə, əgər YouTube-dakı videolar sizi ə, sizə bəs eləmirsə, daha professional şəkildə öyrənmək istəyirsinizsə, xüsusi təlimlərimiz var. Xüsusi təlim əldə edə bilərsiniz, kurs əldə edə bilərsiniz və işi daha yaxından öyrənə bilərsiniz. Bütün müraciətlərinizi dostlar aşağıda olan Instagram səhifəsinə və yoxsa da ki, burada saxladığım Instagram səhifəsinə yazın. İkisi də eyni ə, səhifədir. Ə, yalnız müraciət edirsiniz və məlumatınızı alırsınız. Dostlar, biz ilk öncədən heç kimə yazmırıq, heç kimə nəsas təklif eləmirik. Kimsə bunu edirsə, deməli, dələduzdur uşaqlar. Elə insanlara cavab belə vermin uşaqlar. Bizim tək səhifəmiz var, millionarsınız. və ə uğur kapital. Bir də ki, mənim öz şəxsi səhifəm var. Onu da siz burada görürsüz, Instagram. Və salam. Mən heç kimə yazmıram. Ümumiyyətlə istənilən bir addan sizə kimsə yazırsa, o mən deyiləm, uşaqlar. Deməli belə. Ə, mən durub kiməsə yalvarmıram ki, gəl mənim arasa nə bilmən, nə sələm, nə bilmən, nə ilə. Mən öz bildiyim şeyi paylaşıram, istəyənlər qoşulur, istiməyənlər özləri bilər. Yəni hər an öz seçimi var. Biz durub kiməsə yazmırıq, uşaqlar. Belə adamlara da inanmayın. Deməli belə. Mənim vaxtım yoxdur ona mən öz işimin başımdan aşırdırub ki, məsələlər nəsə yazacağam, nəsə təklif eləyəcəm. Deməli uşaqlar, burada ə, yox, 30 dollar çoxdur. Gəlin belə başlayaq biz ə, 10 dollarla başlayaq ə 10 dollarla başlayaq uşaqlar, əməliyyatı aşağı açacam. Operativ operativ şəkildə görürük ki, tendensiya aşağı gedir. Koreksiyamız olub, yenə də aşağı gedib, koreksiyamız olub, aşağı gedib, koreksiyamız və gözləyirik ki, qiymət aşağı gedəcək, amma dostlar yenə də yuxarı gedə bilər. Birinci əməliyyatı biz risk atırıq və ikinci əməliyyatımızı biraz da yuxarı qalxsa, orada açacağıq. Deməli, başlamışıq biz 973 dollardan dostlar və görək bu günləri nə qədə qazanacağıq. 4-cü sessiyamızdır ə məqsədimiz görək operativ treyd eləyərək balans artırmaq üçündür. Bu risklər böyükdür uşaqlar. Ə, birbaşa elə bilməyin ki, elə başınızdan pul töküləcək yox. İşi ilk öncə öyrənmək lazımdır. O birisi videolarımıza baxın. Ə, təlim videolarımız bizim belə deyil. Bu sadəcə kontent üçündür və ə, balansı tez bir zamanda necə artırmaq olar, amma uşaqlar risklər böyükdür, yəni bunu nəzərə alasız. Deməli, deməli uşaqlar belə ə görürük ki, ə, həm də ki dostlar treyдинqin bir qaydası var ki, itirə bilməyəcəyiniz məbləği heç vaxt bura yatırım eləmirsiz. Borca xərçəyə girib bura yatırım eləmək olmaz. Birinci əməliyyatımız plusa gedir dostlar. Birinci əməliyyatımız plus oldu. Açırıq biz ikinci əməliyyatı bu tendensiyanın ə, davam eləyəcəyini, aşağı buralara gələcəyini gözləyirəm və burdan əməliyyatı aşağı açıram 10 dollarla təzədən. Yenidən burada bizdə nədir bu? OCHD burada da əməliyyat açmaq olar. Biraz gecikdi, biraz yox, çox gecikdi, amma ebi yox. Burda nə oldu? Koreksiya verdi. Aha, koreksiya verməsi normaldır uşaqlar. Görürük ki, tendensiya aşağı gəlib, koreksiya verilib, tendensiya aşağı gəlib, flətə keçib və A burada təhlükəli situasiya nə ola bilər? Bizim təlim videolarımıza baxa bilərsiniz dostlar. Təlim videolarımız çoxdur bizim YouTube kanalında. Burada korobka əmələ gələ bilər, amma çox belə bispantovoy korobkadır. Ona görə də minus əldə eləyə bilərik burada, amma bu bizi qorxuzmur uşaqlar, çünki bizim strategiyamız var və biz strategiyanı burada da tətbiq eləyə bilərik istəyəndə ə nə oldu bizdə iki tərəfdə də yuxarı qalxdı qiymət, iki tərəfdə də yuxarı qalxdı. Problem deyil. Impuls olanda impulsdan mən ə, aşağı əməliyyat açacağam. Deməli dostlar, burada nə oldu? Burada bizdə minus olur dostlar. Ə, yenə də ə, 30 dollardan aşağı əməliyyat açıram uşaqlar. Ə, çünki burada ə, yenidən ə, belə bir piklərdən dostlar ə qiymətinin yenə də aşağı gələcəyini gözləyirəm və ə, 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 əməliyyatımı açıram uşaqlar. Minusdan başlamışıq, minusdan başlamışıq günümüzə. Ə, ə, yenə də ya, ə, əməliyyat yuxarı gedir deyəsən, şamımız deyəsən yuxarı getmək istirir, amma uşaqlar, burada korreksiya olmalıdır və biz gəlir əldə etməliyik. Gəlir əldə etməsə e bir yox növbətli situasiyalarda biz ə, bu vəziyyəti düzəldəcəyik. Deməli belə, burada ə, burada yuxarı açıram dostlar. 30 dollardan açıram çünki burdakı əməliyyat etməyin ürəyimə açmadı gördünüzmü? Dayanmadı və getdi yoxa. Çünki burada da pik var uşaqlar. Burada e, gələ bilər yani. Vəziyyət ora da gələ bilər. E, i̇ndi görək. Burdan aşağı getməlidir, amma nəsə biraz uzandı. Vəziyyət uzandı dostlar. E, şamımız uzandı. Görək son saniyələrdə nə olacaq. E, Bizi plusa bağlayacaq, amma bağlamayacaq mı? Bağlanırıq plusa dostlar. Gəlirimizi əldə eləyirik tez bazar operativ şəkildə. Burda isə bizdə minus alınır. Burdan yenə də biz ə, yuxarı əməliyyat açırıq, dostlar, açırıq və ə, gəlir gözləyirik burdan. Tendensiya aşağı getməyinə baxmayaraq burda flat əmələ gəlir və mən düşünürəm ki, burada scalping eləmək olar və gəlir əldə etmək olar. Ə, yaşıl bir şam bəzi hallarda elə olur ki, böyük bir şam olur və yuxarıdakı əməliyyatlar da plusa gedir. Amma burada görürük ki, bizim bütün əməliyyatlarımızı minusa barmak istir və tendensiyanı basırlar aşağı basılır aşağı. Bizi minus eləmək istəyirlər. Bizi yoxuşaqlar. Burda bizdən başqa da treyderlər var əlbəttə ki, yuxarıdakı əməliyyatlarımız minusa gedir. Gedir çöpə, zibil vədəsinə uşaqlar. Burda isə trendi dəyişərək aşağı əməliyyat açıram. Çünki dostlar, burda artıq qırılma baş verir və qiymət basılır aşağı. Qiymət basılır aşağı. E, burda indi mən tələyə düşməsəm yaxşıdır. Çünki mən aşağıını göstərib, sonradan da yuxarı ə yada bilərlər amma ə, çox güman ki belə bir korreksiyadan, basışdan sonra, yəni yuxarıdan ba basırlar. Görürsüzmü? Tendensiya. Ondan sonra yenə də aşağı əməliyyat ə, get getməlidir, getməlidir dostlar. Ə, nəsə bu günləri bazar özünü heç yaxşı aparmır. Çətindir biraz vəziyyət. Bəlkə də mən özüm yorğunam, hər şey ola bilər. Hamsı təsir eləyir bazardakı vəziyyətə dostlar. Burada üçdən əməliyyat yuxarı açıram ə zibələ düşmüşəm ona görə həmen zibildən çıxmaq üçün mən əməliyyatları biraz böyük məbləğlə açıram dostlar çünki burada da zibilə keçdi gördüzmü yenə də bizi Allah atdı aşağı göstərdi və yuxarı getdi uşaqlar ona görə də məcburi şəkildə biz ha nə oldu burada nə tərar oldu necə oldu minusa getdi dostlar minusa getdi minusa getdi vaxtımız çatmadı dostlar bu bu strateji bu gediş çox risklidir yəni bunu əvvəllər də demişəm Ah, tak, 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 tak. Nə oldu bizdə burada? Yuxarı gedirdik, birdən döndük biz aşağı. Şamımız bizi aşağı apardı. Ev yox. Tendensiyana yenə də ardına girirəm dostlar. Düşürəm ə, trendin arxasıyca və trendə uyğun əməliyyatı açıram aşağı. Ə, elə bir əməliyyat açmalıyam ki, ə, əvvəlki itkiləri qaytarım, həm də üstündə biraz ə, qazanım uşaqlar. Aha. Burada da görürük ki, tendensiya aşağı korreksiya verilib, biraz e, yuxarı gedib və qırmızı bir şamla yenə də tendensiyanın e, davam edəcəyini gözləyirik. Burada biraz belə bir e, flat əmələ gəlir. E, şamlarda flat əmələ gəlir uşaqlar. Yenə də baxın, bu situasiya məni çox gərgin hala salır. Baxın, korreksiyanı verdi, amma qayıtmadı. Biraz da qalxdı yuxarı. Görək, hələ vaxtımız çatacaqmı burdan açılan qırmızı ah, nə oldu buna? Nöldü buna, heç yuxarı açsaq getməzdidir. Görürsüz uşaqlar, olur belə şeylər. Bak, nə etmək lazımdır? Oyda da 200 nədir? Yox, 200 yox, 20 dollarla. Mhm. Mm görə, dostlar plusdayıq. Yəni 500 dollar bizim depozitimiz olub bura. Ona görə ə, qazandığım pulu atıram riskə. Hamısı minusa getdi, dostlar hamsi minus oldu çünki e, düzgün açmadıq əməliyyatı. Əməliyyat düzgün açmadıq. Qiymət burdan davam eləmədi çöküşə, təzədən qalxdı yuxarı. Yenidən qalxdı yuxarı. 30 saniyəlik şamlar, 1 dəqiqəlik əməliyyat çox risklidir uşaqlar. Çox risklidir. Böyük time frame-lərdə analiz eləyəndə e, bu qədər risk əldə eləmirsiniz. Bu sadəcə depoziti artırmaq üçündür. Nə qədər vaxtımız qalır? Qırmızı şamımız e, gəlməldi hal-hazırda onu gözləyirik. İnşallah gözümüz yollarda qalmaz. Tak görəyə nə baş verəcək. Vaxtımız az qalıb. Qırmızı şamımız Aha, necədir burada vəziyyət? Tak görə görə görəy. Yaxşı olmalıdır. Həman qırmızı şamı gözlədik. Çünki dostlar, burada həmin situasiyalar olub və burada da onu gözləyirdim mən. Və ə, şamımız gəldi uşaqlar. Şamımız gəldi və biz gələrimizi əldə elədik amma hələ də minusdayıq çünki aha burada 1 2 aha 40 dollarla burada yuxarı girirəm uşaqlar. Sonra Oy da burada necə çox dağaldı. Çox dağaldı. Qəşəng impuls olarsa ə, burada biz siz nə edə bilər? Bir dəqiqə uşaqlar zonaya keçə bilərəm. Görək zonada Necədir bizdə vəziyyət? Zonada, zonada, bir də zonada da baxaq. Zonla qrafikdə. Yox, burada xoşuma gəlmədi sveç. Mhm. Uşaqlar videonu bəyənək. Bəyənə görək necə bəyənir. Dostlar, burada mükəmməl bir yerdən girmişik, görürsüzmü? Baxanda aşağı elə bilirik gedəcək, amma yox, aşağı getmir. Ə, intensiv olaraq bir dəqiqə qəşəng bir qırmızı şam olsa gözəl bir əməliyyatı biz yuxarı açıla bilərik. Burda 2 dənə 40 dollarla girirəm. Aha, 40 dollarla girdim uşaqlar. Yenidən əməliyyata yenə də ə, tendensiya görürsüzmü? Belə bir çaşqa şəklində, burda da çaşqa şəklində və qiymət yuxarı ə, getməsinə girmiş uşaqlar. Burda da Bir impuls gö görsək aşağı qəşəng bir qırmızı şam yenə də yuxarı əməliyyat açarıq. Ha 11 dəqiqə artıq videomuz gedir. Uşaqlar bir dəm bu əməliyyat başlansın görək nə qədər qazandıq. E, kontent belədir uşaqlar. Sadəcə e, giririk tez bazar operativ şəkildə xırda-xırda e, balanslar, xırda-xırda əməliyyatlarla görürsüz mən 3 dəqiqə, 5 dəqiqə açanda orada 100 dollarlığ açıram, 50 dollarlığ açıram. Burda başlayıram 10 dollardan, 20 dollardan, amma belə-belə risklər eliyərək balansı qaldırmağa çalışıram. Çünki burda minus çox olur. Vaxt intervalı az olduğuna görə, amma öz strategiyamız, öz necə deyirlər, düzgün qərarlarımız bizi burda plusa apara bilər. Hələ də görürük ki, mən minustayam uşaqlar, heç nə qazanmamışam. Qazandığımın hamısını atıb zibilə broker. Aha, burdan yuxarı əməliyyat açıram. Bir dənə, iki dənə. Aha. Qiymətin yenə də davam eləyəcəyini gözləyirəm uşaqlar, çünki burdakı situasiyalar məni e, vaadə edir ki, əməliyyatı yuxarı açım uşaqlar, yuxarı açım ki, e, hələ də qiymət sıxılır yuxarı. Çünki belə bir qırmızı şam burda da olub, ondan sonra yaşıl bir şamla qiymət basılıb, basılıb yuxarı. Qiymət basılıb yuxarı. Həmin qiymətin yuxarı basılmağını burda da gözləyirəm. E, sonra görək burda nə var. Burda necədir vəziyyət? Vəbsə 56% nədir? Pul vermək istəmir pul vermək istəmir. Deməli belə, burda necədir vəziyyət? Burda da əslində yuxarı əməliyyat açacağam, dostlar. Yuxarı əməliyyat açacağam, çünki görürəm ki, korreksiyadan sonra yuxarı qalxış, qiyməti burdan basıblar, amma dostlar çox aşağı basa bilməyiblər. Hələ də ə, necə deyirlər, mübadilə yuxarı ə, aparmaq istəyirlər qiyməti. Ə burda da oynayır şam. Burda necə oldu vəziyyət? Pluslarımızı əldə elədik. Yaxşıdır, yaxşıdır. Mmm, burda ha, yaşıl şamı bir dənə görsəy ələ olar. Burda da rahat olardı vəziyyətimiz. Yaşıl şam olmalıdı, çünki belə bir fiçirlərdən sonra düzdür, ilk baxışda ə, belə bir ilüziya yaranır ki, qiymət aşağı getməlidir. Amma tendensiyaya biz baxanda görürük ki, daha çox alıcılar burda güclüdür və alıcılara görə Ə, ə, əməliyyatı yuxarı açmışam mən bu dəqiqə və gözləyirəm nəticəni uşaqlar. Vaxtımıza da az qalıb. 40 dollarla əməliyyat açmışıq. 1 gidin ömrü qalıb 3 saniyə. Plus, ikinci əməliyyatımız da plus dostlar. Burada da plusumuzu əldə elədik və gözəl bir profitlə çıxırıq dostlar. Bugünkü video bu qədər dostum. Videoya baxdığın üçün təşəkkürlər. Bizi izləməyi və bizə dəstək olmağı unutma. Növbəti videoda görüşmək məudu ilə hələlik uşaqlar.